Aycan. Bu yemeği tez-tez hazırlamasam da arada bir hazırlayıram. Aslında çok hoşum gelir bu yemeğden. Elimi de kestim. Özüm çok pis kestim. Duzum kurtarmıştı. Konuşuya kalktım ki mənə biraz duz ver. Bir de giyinip mağazaya gitmek istemiyorum. Biraz boş oldu. İndi nohut da var. Nohut da əlavə edəcəm. İndi biraz da bu yemeğin içine tökəndən sonra da orada da pişirəcəm. Bir də bu. Pomidor deyirəm axı yemeğin nəyəsə çatmır. Pomidor. Yadımdan çıxmışdı. Demek olar ki yemeği pişib ama bunu indi xırda-xırda kubik formasında doğrayıb əlavə edəcəm. Bunu anam həmişə belə eləyirdi. Dörd yerə bölüb üstünə qaynar su tökürdü. Elə də qabığı daha yaxşı soyulur. Neydi qızlar, artıq ikinci dəfədir ki çörəyim məsələn çox şişmir, yəni bu yarıya qədər, bura qədər xəmir gəlir, yəni əslində ondan hündür olmalıdır. Artıq ikinci çörəkdir ki belə alınır, düzdür, bu bundan daha yaxşı. Bir əlindən biraz kesmək çətindir. Biraz istidir, tam bilə bilmirəm xəmir kimidir, yoxsa əlbi çəkdi ayınlar bu. Soysun. Ama bu hisselerini yiyebilirim. Yemeğimiz artık hazır olup. Görev burada ne baş verir? Yeni eşyası. Nihayet ki benim de artık kondisyonerim var. 2 il yarım dedim yollar ki ben zulüm çekirəm. Axır ki hələ ki zal için almışam. Sonra inşallah imkan edir. Yataq otağına da alacağım. Garenja firmasıdır. Bəziləri bu firmaya Garenja deyir. İndi ustalar gəlirlər, bunu qurlaşdırsınlar. Biraz özümüzə gələk. Dəhşət isti var bu günləri. Hə, karofkanı da birini belə meyvə qabı elədim. Görünüşünü də bəyəndim. İndi əsas işləməkdir. Görək necə işləyəcək. Ay can. Açırsan, gözləm bunu mama açsın. Mən açım da, nə olar? Yəni çəkin mama açsın. Yox, yox, qırılar Mərva. Hazırdı artık, kondisyonerim koyuldu. Biraz narazı kaldığım yerler oldu. Məsələn, rozetka. Düzgün koyuldu, heç də düzgün yerleştirmeyeb rozetkanı. Yəni, hansı ağılla onu bu hissəyə vurub? Yəni, bu hissəni də soruşdum ki, bunu niyə belə yarımçıq koymuşsunuz, orada pis görsənir. Mənə bildirdilər ki, oran pərdə tutacaq. Ona görə ehtiyac yoxdur bunu axıra qədər aparmağa. Buranı təmizləməliyəm. Nə gündədir buralar. Çöl tərəfdən də bu hissəyə qoydurdum. Ev bütün tozun içindədir. Yerdə gəzə bilmirəm. Bütün hər yer tozdur. Bütün əlləri halbuki necə təmizləmişdim evləri. Neçə belədir qızlar. Bəyəndim modelini də. Razı qaldım qızlar. Bayaqdan neçə saatdır işlədirəm. Baxaq görək. Bir müddətdən sonra yenə də mi razı qalacağım? İşləməsi necədir? Onu da sizlərə bildirərəm zamanla.
bunları da paylaşın. Burada neler var? Birinci belə göstereyim uzaqdan. Bunu da söyleyeyim. Kurban modada. Böyle bir hicab. Çok yumuşaqdır. İstediğim bir hicabdır. Yup yumuşaq. Cot hicabları hoşlanmıram. Kızlar, Minnesota'dan xiyar tərkibli üzüm ageli aldım. Dərini nəmləndirən spreydir. Sonra 23-58 mağazasından SPF aldım. 50 üz üçün günəşdən qoruma. Bunu da Minnesota'dan almışam. Serumdur. Çay ağacı. Bunu da bir dəfə istifadə elədim. Xoşum gəldi. Dərini qəşən nəmləndirdi. Qol altı. Bunu Madame Coco'dan almışam. Deməli, kızlar, baxın, qiyməti, əvvəlki qiyməti olur. 3 dəfə qiymət dəyişilib. Baxın, 22 manat olub. Əvvəlki qiyməti. Sonra düşüb 8.90'a, ən sonda 7-8 manata. Tərkibi zərərli deyil, Taylandındır. Bir dəfə istifadə elədim, mən ümumiyyətlə tərbiyən birisi deyiləm. İstifadə elədim, xoşum gəldi. Tonerdir bu. Və Ximi belə bir mağaza var. Oradan maska aldım. Qızlar, bunları araşdırıb almışdım zaten dərimə uyğundur ya yox. Hal-hazırda çox yorğunam, yadımda deyil. Mən bunları yenidən Google'da hamısını bir-bir tərcümə edib təqiqləşdirim. Gələn bloglarda bölüşərəm sizlə. Belə bir maskadır. Paletdən saç boyasını aldım. Lasyon. Kızlar, ən çox qabına vurulmuş, ha? Bir mağaza var, Arigato, neyse belə bir mağazaydı, unuttum adını. Hə, deməli, bu gördüyünüz kimi kofe dəmləmək üçündür. Burada şəkildə də göstərilib. Bunun içində kağızı yerləşdirmək lazımdır. Və kağızı da budur. Baxın. Kağızı, kağızı buraya yerleştirmek lazımdır. Burada böyle bir kofe, bu kofeyi ilk defa aldım. Aramda. Ximi mağazasından böyle tutkacılar aldım. İkisi o ikilidi. İkili deyende ayrı ayrı satılır. Ve burada Minnesota'dan böyle bir çorabı, krasovkanın giyimi için aldım. Sonra hərəsindən bir-bir nəsə belə bir mağaza, həmin o mağazadan da dondurma qabı aldım. Mən Ximi mağazasını belə bir önləyə aldım. Mən bir çox beğendim. Bunu da açım. Geçen görməkdə. Həm evimiz mağazasının qablardır. Burada bir-iki qab da qalıb. Onları da sizlərə göstərim. 4 olmalıdır, 4 manat idi, səhv etmirəmsə. Yəni sonra bu şamı da aldım, 2 manat, səhv etmirəmsə 2 manat idi. Öz qiyməti 4.40. Bu qabın içi dayaz görünsə də, amma balacadır və bu, belə deyim, 2 yeməkdə istifadə oluna bilər. Də 4 manat, ya spageti, ya da ki salat. Qızlar, bu qabları mən yəqin ki, bilirsiniz, vloglarımda tez-tez göstərəm. Evimiz mağazasından almışam. Qiymətini də göstərim. Belə, aldığım şeylər yeni bunlardır. Başqa heç nə yoxdur. Olsa, əlavə edəcəm bloga. Qızlar, tutqacıları bura qoydum. Bilməm, mən xoşuma gəldi, amma... Siz bəyəndiniz, yoxsa yox, yaraşdırdı sonu bura. Necə görsənir?
Mənim xoşuma gəldi, geçen yaraşdırdım bura. Tutqacılara uyğun önlüyüm də var. Görmüşsünüz, geçen səfər vlogumda çəkmişdim, ağlı qaralı. Hamısını dəst eləmişəm. Belə bir tutqacım da var, bunu Gürcistandan almışdım. Qalındır, əli yandırmır. Eləsi var, çox nazikdir. Rezin olsa da adam tutanda adamın əli yanır, amma bu qalındır. Bu vlogum uzun olacaq. Madam Coco'dan kızlar böyle bir saxlama qabı götürmüşəm. İndirimdəydi. Qiyməti çox münasib. Ölçüsü çox büyük, çox keyfiyyətli bir qabdır. Ağır şişədir. Bunu açıb göstərirəm sizlərə. Qiymətini də qoy birinci göstərim. İndirimdəydi bu. Əvvəlki qiyməti bilmədim nə qədər. Burada qeyd olunmayıb. Amma səhv etmirəmsə 30 gün 30% indirim idi. Rənglərinə görə aldım. Qəşəng qeyrə adi bir hacan. Verəcəm. Yəni sıfırda çox gözəl görsən. Yaxşı da, qoy bir dənə. Gözəl indi mama bişirir.